Və Peyğəmbər sallallahu aleyhi və səlləm səhih hədisində buyurur ki, yəni, ən sevimli əməl və bir rəvayətdə gəlir İmam Əhmədin Müsnədində ən əfsəl və ən əfsəl Allah subhanahu və tealəyə ən sevimli və ən üstün əməl məhz Zilhiccə ayının ilk 10 günündə görülən əməllərdir. Və burada əməl deyəndə bütün salih əməllər buna daxildir. İstər oruc, istər Quran qirayəti. Yəni, bu nə deməkdir? Yəni, sən düşünmə ki, Ramazan ayında oxunan Quran, qiraətül Quran, bu əməl, bu salih əməl Zilhiccə ayının ilk 10 günündə oxunan Quran qirayətindən əfsəldir. Yəni, nə badə bunu düşünəsən? Bu, dəllə müxalifdir. Bu, sadəcə olaraq müsəlmanların o vərdişin nəticəsində, ki, müsəlmanlar buna vərdiş edib, yəni Ramazana qarşı və Zilhiccə ayının ilk 10 günü ki, umdulub, bu vərdiş nəticəsində bu fikirlər hasil olub. Amma həqiqətdə belə deyil. Yəni, Zilhiccə ayında, ilk 10 günündə görülən əməllər, salih əməllər, Quran qirayəti, namaz, oruc, sədəqə, elm tələbi və s. və ilaxır. Allah qatında ən əfsəl, Allaha ən sevimli əməllər sayılır. Bunu eşidəndə sahabələr sual verdilər ki, ey Allahın Rasulu, hətta Allah yolunda cihad da mı buna daxildir? Yəni, müqayisəyə fikir verin. Çünki sahabələr bilirdilər ki, cihad elə bir əməldir ki, necə bir hədisdə gəlir, dinin nə idi? Zirvəsi. Cihad dinin zirvəsidir. Və cihad elə bir ibadətdir ki, o həqiqi, o imanın göstəricilərindən birisidir. Təsəvvürlə, insan, qul öz bədəni ilə, öz canı ilə nə edir? Cənnəti satın alır. Bu nə deməkdir? Bu artıq çatıb. Ki, insan razıdır, öz canını fəda versin nəyin müqabilində? Cənnətin. Bu dinin zirvəsidir. Və ona görə sahabələrin ağlına ilk bu sual gəlir. Deyirlər ki, ey Allahın Rasulu, hətta cihad belə, yəni Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər başqa aylarda edilən cihaddan da üstündür. Allah Rasulu tərəddüd etmədən deyir ki, bəli, Zilhiccə ayının ilk 10 günündə edilən salih əməllər Allah yolunda, Allahın adının uca tutulması uğrunda edilən cihaddan əfsəldir. Yalnız orada Allah Rasulu cihadın bir növünü, ən ali növünü istisna edir. Deyir ki, o kəsdən başqa ki, öz malı ilə, mülkü ilə, canı ilə çıxa və heç nəyinə qayıtmaya, yəni şəhid ola. Bu kəsdən başqa. Bu cihadın ən, yəni, ali nöqtəsidir. Qalə fəbi izzətikə ləviyənəhum əcməin illə ibadəkə minhumul muxnasin.